Hörmətli İlham müəllim, mən bilirəm ki, siz mənə nifrət edirsiniz və məndən xoşunuz gəlmir. Elə mənim də sizə simpatiyam falanım yoxdur. Və bir Allah şahiddir ki, mən sizin prezident olmamağınız üçün qanımla, canımla, həyatımla mümkün olan hər bir şey etdim və dedim Azərbaycana ayıb olar və dedim Azərbaycana fəlakət gələrsiniz.